لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Bir düşməni istişbardır, ikinci düşməni nifaqdır. Münafiq, münafiqi dəruni, münafiqi biruni. Bu nifaqlar istəyiblər bizi yolumuzdan saxlayalar, inqilabımızdan saxlayalar. Əlan da bu nifaq özün dünyada görsədi. Münafiqlərdir kişvərhayı İslamidə. Erdoğan nifaqla danışıq. Bax, o kəsi ki, Cumhuri İslamının adıyla hökumətə çatıbdır. Sifarəti İsrailin qabağında İmam Xümeyninin əksin götürüb şuar veribdir. Hökumətdə mövqeyyət tapıbdır. O kəsi ki, imamın adıyla hökuməti zamanını dağıdıblar. Yəni, həmin Ruzi biz 12-i Fərvərdinin əsəri ilə həminlər bugün nifaqa giriftardılar. Münafıqana gəlirlər, təəssübü məzhəbiyə düşüblər. Nəm başlarında İmperatori Osmanın həvası başlarına düşübdü. İmperatori Osmanı da təəssüb bais oldu İsrail bitə. Əslən İsrail nəticəyi bu oldu ki, İmperatori Osmanı dürüst əməl eləyə bilmədi. Zamanı İmperatori Osmanı da İsrail bina oldu, heç iş görmədi. Həminləri ki, illəti muhdisəyi İsraildilər, əlanda nifaqla illəti mubqiyi İsraildilər. İstəyirlər İsraili saxlayalar. Həminlər ki, çatəylər hökumətə, həminlər istəyirlər, gətirələr həmasi ərəfatı dovumə təbdil eləyələr, sərimizi müzakirə düşmənlə əyləşdirələr və bu 60 il, 70 ildə müzakirə ilə İsrail nə verdi ərəfatə? Nə verdi ərəfatə? Ağay Erdoğan İranı müttəhim eləydi, İran istəyir bir imperaturi Fars təşkil verə, İran istəyir cəngi çaldıranın intiqamın ala, bu cür sözlərdən danışey. Ondan deyir ki, Hüseyni bizi, İranlılar Hüseyni döylər. İmam Hüseynçi bizi. Yalan niyə danışıysan? Vəxti ki, Bəhreynin cəmaətin qətli amil idilər, özün danışdın. Dedin ki, Bəhreyn Kərbəladır. Amma neçə ay bundan qabağa getdin, süfrəyi hakimi Bəhreyndə əyləşdin. 80 dərsə cəmiyyəti ki, aşura olar, süd yaradıblar, etina eləmədin, münafiq. Baxın, görün nə cür nifaq yaradırlar. Niyə İranla müxalifət edirlər? Niyə Amerika Heşdü Şəbi ilə müxalifət edir? Heşdü Şəbi, yəni həmin bəsic işi, nümunəyi bəsic İran ki, Ərada təşkil tapıbdır. Əgər əvvəldə olsaydı, Daiş vücuda gəlməzdilər. Onlar biləyirlər, bu bəsicin qabağını almaq olmaz, Ərağı təcrüyə eləmək olmaz. Bu bəsic olan Heşdü Şəbi olsa İmperatoru Osmanı təşkil verə bilməzlər. Kişvərhayı mürtəcəyi məntəqə müvəffəq olub nifaqlarına nəticəsini ala bilməzlər. Ağay Erdoğan Daiş elam eləmişdi Kərbəlanı 150 metr yerin altından münhədim eləyəcək. Kim qabağında dayandı? Müdafiəni hərəm Heşdü Şəbi Müdafiəni hərəm, sərtasəri cəhan İslamdan sizin balalarız olmasaydı, hərəm Əba Abdullah Hüseyn yox idi. Sən nə cür Hüseynisən? Nə cür Hüseyni danışıysan? Bu nifaqdır. Bu nifaqdır ki, danışey mərdum. Huşyar olun, ey azadəqan, huşyar olun. Ahay möminlər, huşyar olun. Ahay azadələr, huşyar olun. Müraqib olun, səfihlər məntəqədə bizə hakim olmasın.